Salam xanımlar, bu mənim rəsmi biznes kartımdır, görürsüz böyünə bağlıdır. Mən rəsmi şəkildə hal-hazırda onlayn biznesdə baş qızıl direktor vəzifəsində çalışıram. Adım Bəsti İsmayılovadır. 2 il yarım bundan öncə mən sadəcə evdar bir xanım idim və mənə bir iş təklifi gəldi, hansı ki mən bunu dəyərləndirdim. Hal-hazırda mənim gəlirim 4000 manatdan artıqdır. Mənim komandama və mənə müraciət edə bilərsiniz. Əgər siz qazanmaq istəyirsinizsə, həyatınızı dəyişmək istəyirsinizsə, Sirius komandası sizə köməklik göstərəcəkdir. Qazanmaq üçün, irəli getmək üçün. Mən bu işə gələndə ilk öncə çox tərəddüdlərim var idi. Mən bunu yalan deyə bilmərəm, dana bilmərəm. Qorxurdum, çəkinirdim, amma komandaya daxil olduqdan sonra, gəlirləri, qazançları gördükdən sonra, hələ ki dünyanın bir çox ölkəsində bu biznes fəaliyyət göstərdiyi üçün, rəsmi olduğu üçün mən qoşuldum. Hal-hazırda 4000 manatdan artıq pul qazanıram. Siz də bu pulları qazana bilərsiniz. Siz də həyatınızı dəyişə bilərsiniz. Sərbəst qrafik şəklində, onlayn şəkildə evdən işləyib artan gəlir əldə edə bilərsiniz. Müraciət edin, biz sizə köməklik göstərək.